Baxın, sizi hal-hazırda uğurlarınıza görə hər zaman qıskanıblar və indi də qıskananlar var. Mən həmişə demişəm, qoy qıskansınlar, mən yazıq olsaydım, hamı mən sığallayardı, hamı deyərdi, ay Faiq, nə yaxşıdır, can, can. Mənə elə münasibət lazım deyil, eybi yox. İrəli gedim, başım daşa dəysin, divara dəysin, hansısa bir müqavimətlə qarşılanım. Lakin mən bu sənətə özümü göstərmək, pencəyimi göstərmək üçün, mən saçımı, əqqabımı göstərmək üçün gəlməmişəm. İnsan, üzr istəyirəm dönə-dönə, bizə İncəsənət Üniversitetində öyrədirdilər. Ya insan özünü İncəsənətdə görür, ya İncəsənəti özündə görür. Mən İncəsənəti özümdə görürəm. Mənim ən yaxşı, mənə elə gəlir ki, bacarıqlarımı yıxsaq, ən mükəmməli oxumaqdır, aktorluqdur. Mən buna görə gəlmişəm ki, bölüşüm. Mən paxıllığımı çəkirlər, deməli, mən uğurluyam. Əlbəttə ki, doğru. Elə bil dəstədə gelirsən. Bir il, iki il, üç il. Birdən bu dəstədən biri daxilində bir şey silir, ayrılıb bir başqa bir, daha bir, daha maraqlı bir şey eləmək istəyir. O saat bunlar hapsi düşmən olurlar. Sən niyə ayrıldın? Bizdən deyilsən. Bizdən deyilsənsə deməli düşmənsən. Qrup dedi, ziyarma düşmənsən. Elə şeylər də var. Hamınıza. Bax, siz də insta oxumusunuz. Sən də insta oxumusan. Siz də, mən də. Bizim qrup yoldaşlarımız indi hal-hazırda bizim kimi uğurludurlarmı? Əksəriyyəti yox, təbii. Ona qalanda hər il İncəsənət Üniversiteti ancaq öz sahəmdən danışım. Ən azından 40 nəfər aktör buraxır. O 40 nəfərdən 2 nəfər, 3 nəfər qalmayar. Yəni, bu həyatın qanunudur. Kim isə bu stolu gəlib yerindən tərpədib qaldıra bilər, kimi yaxşı tablo çəkə bilər, kim xəstəyə şəfa verə bilər, kim aktorluqla, kim bəstəkarlıqla, kim də müğənniliyi ilə məşğul olur. Hərənin öz yeri var bu həyatda. Mən, misal üçün, məndən yaraşıqlı burada bir-iki nəfər oturub, mən onların papağını çəkməklə məşğul olsam, mən müğənniliyim atılıb gələcək bir kəndə. Bəli, və hər şeydən öncə Məlikə Fəxri xanım, özünü sevmək lazımdır. Özünü sevmək lazımdır. Aşırı yox. Aşırı yox, onun narsizm adlanır, o lazım deyil, o insanı bədbəxtliyə aparır. Özünü sevmək lazımdır. Özünə qiymət verim, dəyər vermək lazımdır. Və biraz agresiv olmaq lazımdır. Agresiv? Yəni, yaxşı mənada ki, biraz təpərli olmaq lazımdır. Cəsarətlidir. Yəni, cəsarətlidir. Cəsarət verəcək qədər agresiv olmaq lazımdır. Yəni, hər şeydən qorxub geri çəkilsən, bilirsiniz, bütün sənətlərdə, bütün istəyir təhsil olan, istəyir təhsil olmayan, dərzidən tutmuş həkimə qədər, bütün sənətlərdə, o sənət bizdən canımızı, qanımızı almayınca bizə nə şöhrət gətirir, bizə nə qazanç gətirir. Seçdiyimiz sənətə canımızı qoymalıyıq, seçdiyimiz sənətə ürəyimizi qoymalıyıq. Onda da qarşılıq verir. Qarşılıq, bəli, uzun müddətdən sonra o bizə qarşılıq verir, o bizə həm ad verir, o bizə həm uğur verir, o həm bizə qazanç verir. Və buna çatmaq üçün, biz getdiyimiz o yolda, bizə hər deyilən sözə, bizə hər atılan daşa, bizə hər tutulan irada dönüb, dönə-dönə cavab verib, özümüzü doğruluğa çıxartmağa çalışsa, bizim zamanımız gedəcək, bizim əsəbimiz gedəcək, bizim necə deyərlər, bəlkə də qorxub öz yolumuzdan çəkinəcəyik. Ona görə də bir yol var, məqsəd və atılan daşları böyük bir Amerikan marşalı var, Foş. Ona deyirlər, sən adi saldatlıqdan çox sürətlə marşal oldu. Necə oldu? Deyir, hamınızdan fərqli olaraq mənə atılan daşları tutub geri qaytarmadım. Atılan daşları qoydum ayağımın altına, qalxdım üstə. Ona görə belə oldu. Qəşən bir söz var. Deyir, üz istəyirəm dönə-dönə, biraz bayağı danışacağım Loru dildə. Siz küçədən keçərkən sizə it hürür. Hər itə çömbəlib cavab verirsiniz mi? Yox, əlbəttə ki. Yəni, bu prinsip insanın həyatında olmalıdır. Tutarlı söz var. Ramiz müəllimi mən sənətkar kimi uşaqlıqdan sevirəm. Qəbul edirəm. Gövhər mənim üçün həyatımda nüfus sahibidir. Söz deyə biləcək bir insandır. Onlar mənə irad tutsa, hə, qulağımı sırğa eləyərəm. Yox, əgər indi özdəki kütləvi dəvdir. Harada internetdə. Baxırsan ki, bu insanın yeganə bacarığı barmaqlarına klaviatura yırmaqdır da. Bu... Dönür illər sənətkarlarına, bilməm, böyük insana deyir ki, filan kəsin vaxtı keçib. Sənin bu sözü deməyə nəinki dilin, nəinki dilçəyin, heç haqqın yoxdur. Ona görə belə insanlara cavab vermək, özü məqsədindən yayındırmaq deməkdir, sadəcə. Yəni, hamı tərəfindən sevilmək olmaz. Ən pis insanlardır. Mən Nikolay onluğu deyiləm ki, hamı xoşuna gəlir. Bəli, yəni, bugün uğur istedadı olan, qabiliyyəti olan, amma istədiyi mövqəyə çata bilməyən insanların bir səhvi var. Onlar o yolda
hamının xoşuna gəlməyə çalışırlar. Hamının necə də tələblərini sanki ödəməyə çalışırlar və nəhayətdə bir gün ayrılırlar ki, özü, arzuları, istəkləri və tələbləri yaddan çıxır. Özü olmur. Bəli, özü olmur artıq. Başqa birisi olur. Gövhər xanım, çox oranca sözünüzü kəsirəm. Bax Gövhər xanım, siz xanımsınız, çox gözəl xanımsınız maşallah. Çox sağ olun. Və xanım bəstəkar olmaq çox çətindir. Çox deyil mi? Yəqin ki, ən çox pahalılığı çəkənlər kişilər olur da. Yəni ki, uğurlarınıza o qədər sevinə bilmirlər. Yox? Valla yox. Bəlkə 20-ci əsrin əvvəlində xanım bəstəkar olmaq çətin idi. Allah qəni-qəni Şəfqə xanıma rəhmət eləsin. Erzi xanım. Amma indi yox. İndi daha çox mən qadın bəstəkarları ilə çalışıram, nəinki kişi bəstəkarları. Maraqlıdır. Və kişi bəstəkarları mənə dönüb demir ki, niyə Gövhərdən, Nailədən, xanımdan mənim? Bəs xanımlar? Yox, bilirsiniz necə, mənim məsələm biraz daha ağırdır. Aha, deyil. Dərd odur ki, mən tək bəstəkarlıqla məşğul deyiləm. Mənim təşkilatı işlərim var. Böyük layihələrin təşkilatı işləri filanları. Və o böyük layihələr olanda, çox artıq brend olan, artıq özü öz şöhrətini müəyyənləşdirən böyük layihədir ki, orada iştirak edən kim olursan ol, artıq sən o şöhrəti qazanacaqsan, o şöhrət sənin də adına toxunacaq. O layihələrin təşkilatı işləri tapşırılanda seçimi əlbəttə eləyirlər və ya mən eləyirəm. Orada, bax, orada bir agresiyalarla bəzən qarşılaşıram. Bəzən yox, həmişə qarşılaşıram. Çünki nəyə görə yenə Gövhər? Gövhər, bilirsiniz, harada ona çətindir, rejissor kim? Hə, yəni... Rejissor kim ona çətindir? Çünki kütləvi konsertlər, dövlət tədbirlərini çox gözəl məharətlə idarə edirdi. Onda, hə, onda pahalı görmüşəm. Amma ki, mən bir dəfə səhv eləsəm, yenə də bu işə çox qlobal baxıram. Və bu işin mənbəyini mən milli qurura bağlayacağım. Nəyə görə pisliyiriksə, gəl, filan kəsən vaxtı keçib deyilsə, gəl, mən, bəli, məndə də paxıllıq var. Mən Türk kanallarına baxanda, Rusiya kanallarına baxanda düz qonşumuzdur. Biri bu tərəfdədir, biri bu tərəfdədir, düzdürmə? Heç uzağa getmirəm, Amerikaya filana, yəni gedib çıxmıram. Baxıram ki, elə bir efir yoxdur, elə bir kanal yoxdur ki, onlar hansısa bir sənətkarını unutsunlar. Və mən paxıllıq eləyirəm. 15 yaşında uşaqdan tutmuş, mən yaşındakı adam və məndən yaşlı nəsildə. Həmin müğənni səhnədə oxuyanda o mahnını bərabər onunla oxuyurlar, sözlərini də bilirlər. Belə baxıram, deyirəm, ay, bu 15 yaşındakı uşaq mənim dövrümünün müğənnisini və ya məndən əvvəlki, o mahnını necə də bilir. Özə səslənmədən də görür ki, köhnə musiqilərdir də. Və bax, mən orada deyirəm ki, bunlarda təbliğat, milli qurur, dəstək vermək daha qlobal baxırlar. Türk müziki. Başqaları deyir, Rusiyanın şləgirləri filan. Bizdə amma öyrənməkdən, qəbul eləməkdən, tısbağa qınından çıxmaq məsələsini kənara qoyub, böylərimizi qəbul eləyib, mən kiməm ki, deməkdən, o dünən idi, filan kəs staramodlu musiqi oxuyur. Kim deyir bunu? Filan kəs, yəni kim də deyir? Kim deyir, Gövhər xanım? Uğurlu mu insan deyir bunu? Bir şey bacaran insan mı deyir? Amma o insanlar da gətirir Həmidə xanım kimi. Bir insanı, mən Həmidə xanıma efirdən demək istəyirəm ki, Həmidə xanım, siz nə qədər də incisəz də, həyatda bəzi uğursuzlar, bəlkə şəxsi həyatda filan da olub, amma bir əfsanə deyilən bir söz var. Siz artıq bizim kino sənətimizin əfsanəsisiniz. Həyatda heç kəs sizə ira tutub deyə bilməz ki, ya iradəsizlikdən, ya nədən. Alqışlayaq Həmidə xanım. Mənə bir də iri planda göstərim, nə olar, xayiş edirəm sizə. Buyurun. Həmidə xanım, bayaqdan söhbət başımız başqa məqamlara qoşulub. Mən bir daha, siz biz ki canlı olaraq bunu dəfələrcə söylərəm, bir daha canlı yayın vasitəsilə söyləmək istəyirəm ki, nə yaxşı varımızsınız. Nə yaxşı ki, sizin kimi gözəl aktrisa Azərbaycanda var, biz sizi sevirik. Əsas məsələ budur. Bizim sənətkarlarımızın kölgəsi üstümüzdən əsiyə olmasın, bizdən sonra gələnlər də bizə dəyər versin. Və mən efir qarşısından hər kəsə deyirəm, orada dırnaq arası ağıllı fikirlər yazıb, özünüzü o yazı ilə kimdənsə üstün görmək istəyən insanlar, həmin sözlərimizin arxasında böyük bir sənətin çox kövrək insanları var ki, onları incidirsiniz. Onlar sizin üçün çalışırlar, sizin üçün, hamımız üçün Azərbaycan sənəti yaradırlar, yaradıcılardır, bizim tarixi yazırlar. Siz o cılız fikirlərlə o insanları küstürməyin, incitməyin. Əlbəttə ki, olmaz.